Ukrayna ile sulh danışıqlarına dair Rusya ve Birleşmiş Ştatlar hükümeti arasında birbaşa resmi temas yoktu. Rusya Xarici İşler Nazirliğinin sözcüsü Maria Zakharova'nın sözlerine göre texniki meseleler, diplomatik kanallar, Moskva ve Washington'daki səfirlikler vasitesiyle müzakirə olunur. Səbəb göz qabağındadır. Bu, Biden administrasiyasının dağıdıcı siyasətidir. Onlar Rusiyanın Ukraynada məğlubiyyətini qarşılarına məqsəd qoyublar. Rəsmi Vaşinqton Kiyevdəki komandasına bizimlə danışıqlar haqqında düşünməyi belə qadağan edir. Görünür, onları son Ukraynalıya qədər vuruşmağa məcbur edir. Bu şərtlər daxilində Amerika Birləşmiş Ştatları ilə nəyi müzakirə edə bilərik?